Xəzər televiziyasında aparıcı Lalə Azərtaşın müəllifi olduğu birinci studiya layihəsinin xüsusi buraxılışı Qarabağın tanınmış simalarından biri olan xalq artisti Arif Babayevin doğma vətəni Ağdama səfərinə həsr olunub. Muğam ustası 30 ildən sonra işğaldan azad olunan doğma kəndinə, Sarı Hacılıya gedib. Müəllif deyir ki, 83 yaşlı sənətkarı yol boyu həyəcan müşayiət edirdi. Niyə məhz Arif Babayevlə soruşursunuzsa, Arif Babayev bizim ictimai xadimimizdir. Arif Babayev bizim 83 yaşlı axsaqqalımızdır, qocamanımızdır və bu onun ən böyük arzusuydu. Deməli, onun 3 arzusu var. Bu arzular hansıdır? Sarı Hacılını görəcək, doğulduğu kəndi, boya başa çatdığı kəndi, Qaraacı qəbristanlığında anasının, atasının məzarını ziyarət edəcək və Cümə məscidində namaz qılıb dualar edəcək və biz söz verdik ki, bunun üçünü də yerinə yetməsinə çalışacaq gün ərzində. Mən çox narahat idim, çünki o deyirdi ki, mən həyəcanlıyam, yol boyu həyəcanlıyam sözündür. Görəsən nə görəcəm, ay Allah, görəsən tapa biləcəm mi mən valideynlərimin məzarını, ona bu hisslər hakimidir. Amma elə ki, ayağını Ağdam torpağına bastı, mənə dedi ki, mənə tez oradan bir daş, kəsək, qum, torpa, nə tapsan ver yerdən öpəcəm. Bunu da öptü, içinə çəkdi, bir Allaha sonsuz şükürlər etdi və Arif müəllimin üzünə qəribə bir rahatlıq, qəribə bir təbəssüm, qəribə bir ifadələr gəlməyə başladı və artıq mən də rahatlığımı tapmış oldum. Çünki onu müşayiət edən o həyəcan, o torpağı öpərkən sevgi ilə əvəzlənmişdi və artıq Ağdamda durmağın qüruru vardı, məğrurluğu vardı, bu hisslər onları üstələmişdi. Sarı Hacılını görüb sevinsə də sənətkarın üzüldüyü məqam valideynlərinin məzarını tapa bilməməsi oldu. Dəfələrlə məni qəbirsanlığın girişinə qoyun tapacam sözünü dedi. Biz onu dəfələrlə ora apardıq, amma tapması da mümkün deyil, çünki qəbirsanlıq yoxdur. Yerlə bir olunmuş, sındırılmış başdaşları, əkin sahəsinə çevrilmiş bir qəbirsanlıq var. Yəni o mənzərəni sadəcə görmək lazımdır, orada mümkün deyil tapılması. Və əlində bir dəstə qərənfil, anası atası üçün gətirib, dualar oxuyacaq, gül qoyacaq. Söhbət edəcək onlarla və heç bir şey tapa bilmir. Və dayanmadan ah çəkir insan. Və biz dedik ki, Arif müəllim, ən yaxşısı gəlin bu güllərin hamısını bütün şəhidlər adına, bütün dünyadan köçənlər adına qoyaq buradakı bu sındırılmış başdaşlarının üzərinə və biz gedək Cümə məscidinə dualar edək onların ruhuna. Və nə deyirəm ki, dedi və bizə qoşularaq növbəti, təbii ki, şəhidlər xiyabanına getdik. Şəhidlərimizin məzarını ziyarət etdik və oradan çörəyimizi və Cümə məscidi. Müəllif yol yorğunluğu. Arif Babayevin keçirdiyi həyəcan hisslərinə görə narahatlıq yaşasa da, bunu həyatının ən sevimli çəkilişi hesab edir. Çünki Arif Babayev kimi illərin sənətkarının arzusunu gerçəkləşdirmək hər adama qismət olmur deyir. Qaydanda sənətkarın Ağdamla bağlı xatirələri, bol söhbətləri, əhval-ruhiyyəsi çəkiliş qrupunda xoş ovqat yaradıb.